açmamasında. Aha. Maliyet de kendini yap. Burada temperatür var. Kızdırma neticesinde baş verir. Əhəng daşının, magnezitin, mərmərin parçalanmasının buraya sənə olmaq olar. İndi magneziti yazın yoldaşın. Tam burada nə yazın? Qays. Başdırın. Hə, indi düz olur. Tərkibində atom maddələrinin yandırılmasından atom tərkibində atom maddələrinin yandırılması üçün karbon atomunun yandırılmasından da alınır. Tərkibində karbon atom olan maddələrin yandırılmasından düzdür. CH4 məsələ, metan yaza bilərsən. Yandırma reaksiyasında hamısında oksigen alabilirik, bilirsiniz yani. Hı. Üzerine oksigen gel. Oksigen gel. Yandı ki. Yoldaşınız birinci reaksiyaları biraz yaşlanırdı. Aha, ne alır? Karbon gazı, bir de su. Karbon gazı, bir de su. Karbon gazı, dioksin, bir de H2O. Ayrıca ben heyecanlıyorum. Koy, o bir reaksiyonda yoldaşım yaptı. Başka ne yapıyorsunuz? Allah'a zelik meyşetler, tabiatta, antikorma prosesleri. Antikorma proseslerine sipariş olun. Mesela, o zaman bir gün başkanı gel yaz, buyurun. Hayır, sıra bilersiniz. Bu glukozadır. Glukozadır üzümün, birçok bitkilerin, balın vesaire tercihinde olur. Ve kızdırma prosesinde burada spirte çevirip ve bir de karbon gazı harcı olur. Aha, yoldaşınız düz yazdı. Yani ki oradaki reaksiyonla hızlı mügayetelerde gördünüz ki reaksiyon düz yazmıştı. Burada ne alındı? Spir. Spirt. Bir de karbon dioksit, karbon gazı. Eğer... Eti spirti. Aha, eti spirti, düzdür. Dördüncü salınız, karbon dioksidin. İki harfi. Şimdi benim dokunan kim geldi? Karbon dioksit fizikli təsirləri. Karbon dioksit halının 1.5 dəfə ağırdır. Suda yaxşı həll olur. Rəngsiz qazdır. Qazlı su karbon dioksitinin suda məhlul olur. Yüksək təzirdə karbon dioksit mayələşir. Onun karanlıqda istilik, çoxlu istilik qurulur. Bu zaman karbon dioksit qar halına çevrilir. Bu da quruluz adlanır. Əli. Aşağıda sizcə ən yaxşı hansı göstərilməsi lazımdır? Əlbəttə çox iyi. Nisbətən, deməli, bu yaxşı danışdır. Almanın da yaxşı danışdır. Mən əli qismatlısım. Qarbin qrupu biraz sərtliklər oldu. Qarbin qrupunda da biraz sərtliklər oldu. Deməli, həm də birinci cavabı almaqlıdır. Deməli, biz 10 bal üzərində qiymətləndiririk. Biz veririk Alman qrupuna 10 bal, Füllerin qrupuna 10 bal, Grafik qrupuna 8 bal,
kalbin vurusuna da 8 bal. Helalik. Siz tez verdiğinize göre 1 bal da size bonus gelir 11 bal. Yaşar. Birinci cevap veren toplanın üzerine 10 bal.